yaşayır. Papanın oradan çıkmanın ancak bir yolu var. Cinayeti törederek evden kaçan gelin Səbinə Qafarova bu hadiseden sonra təcavüzə məruz qalıb. Təcavüzdə şübhəli bilinən tanınmış iş adamı Fuad Qəhrəmanovun oğlu Murad Qəhrəmanov şübhəli şəxs qismində hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Nə? Həqiqət nə qədər tez ortaya çıxsa, səbəb orada nə qədər tez çıxır gecəsin. Mən həqiqəti deyirəm. Mən o qızı orada tapana qədər onun başına orada nə iş gəlib, nə olub xəbərim yoxdur. Sən işə bir bax. Kız attan attan oyunlardan çıxırmış. Fuad Qəhrəmanovun oğlu hara? Səbinə hara? Yox. Məsələni biz özümüz araşdırmalıyıq. Yəzən heç nə xəbəriniz yoxdur. Nə olub ki? Murad'ı tutublar. Nə? Sən nə danışsın? Kim dedi? Bizi televizyonda dediler. Bir geldi zorlayıp. Ne? Ne olup Cevher? Murat. Ne olup Murat'a? Murat'ı tutuplar. Bu sebebi olsun. Ben de Aygün. Onu türmelerde çürütmesem. Tamın kızı değil. Murat gidip min oyundan çıkacak. Xəcalət mən çəkəcəm. Bəsdir qız. Murat heç kimin başını aşağı eləməyib. Görürsən ki, Toğrul ölüb. Həmin də türmədə. Çətin ki, oradan sağ çıxa. Bu boyda varı dövləti, şirkəti deyirsən, iki qadının ümidinə bıraxaq. Cənab rəis. Mənim günahsız olduğumu təsdiq edəcək bir adam var. Onun adı Əşrəfdir. Biz o qızı bir yerdə gördük. Köməkləşib mənim maşınıma qoyduq. Əşrəfin işi var idi, çıxdı getdi. Mən də qızı xəstəxanaya gətirdim. Fuad müəllim, əgər Muradın dediklərini o adam gəlib təsdiqləsə, biz Muradı zamanda bıraxa bilərik. Elə isə göstəriş verin, o adamı təcili tapıb bura gətirsinlər. Bəli, olmuşdu. Gözəl evdir, bəli. Mənim heç bir günahım yoxdur. Birdən qabağıma çıxdı. Narahat olmuşdur. Sürətlə aşağı idi maşında. Birdən hardan peyda oldu deyə sözümlə bilmədim. Narahat olmuşdur.
Orada ne olup? Xeyl adam yığışıb. Bu da öğrenerek. İdarenin kabandına boş verip. Yaxşı. Avtomobil qəzası baş verir, Fuat müəllim. Yoldan keçən piyadanın maşını vurur. Vurulan adam sizin işçilerden değil ki. Yox, şəxsiyyət hələ məlum deyil, araşdırılır. Fuat ne deyir? Allah'a şükür. Her şey yaxşıdır. Deyir bir adam var. 5-10 dakikaya gelsin. Onu dindirip Muradı bırakacaklar. Sen hayır haber olasan. 1-2 saatte inşallah evdədirlər. Durun, kalkın. Nişanın vaxtına az kalıp. Birazdan qonaqlar gelecekler. Biz hala hazırlaşmamışıq. Durun. Gördüğün hiçbir şey yokymuş. Dur. Dur sen de el yüzünü yu. Üz gözünü el gezdir. Ağlamaqdan gör gözleri necə qızarır. Cemaatın arasını bu vəziyyətdə çıxacaqsan. Ne olsun, Muradı bırakırlar. Bu boyda hadisədən sonra mən rəfiqələrimizə necə baxacağım? Yer yarılsa yerin tipinə girərəm. Aydan! Bu söhbət bitti. Heç kim Muradın arxasıca güldən ağır söz danışa bilməz. Dur. Sürücü aşağıdadır. Murad gül gələnə kimi sən də get salona. Axşama hazırlaş. Dur görüm. Həkim, bizim kız necədir? Xəstənin vəziyyəti çox ağırdır. Bir də ki, komada olan adam necə ola bilər? Hər an hər şey ola bilər, çoxlu qan itirib. Bilirsiniz, biz əlimizdən gələn eləyirik. Fiziki travmalarda yanaşı, xəstə psixoloji gərginliklərə keçiribdir. Səbindən görə bilərik. Bu mümkün deyil. 5 dəqiqə həkim, görüb çıxaram. Bu mümkün deyil. Həm də xəstə polisin nəzarəti altında olduğundan müstəntiqin icazəsi olmalıdır. Bir də siz onu görsəz belə, o heç nə bilməyəcək. Mənə başlayın. Mən getməliyim. Bircə Səbinə buradan sağ salamat çıxsaydı. İnşallah. Səbinənin bizdən başqa heç kim yoxdur. Heç ehtiyacı da yoxdur. Biz onu sahibsiz qoymamalıyıq. Sahibsiz niyə olur? Biz onun yanında ayırdıq. Aysam. Səbinəyə də. Onun var dövlətinə də sən sahib çıxmalısın. Səni Səbinə ilə evləndirəcəyim.
Otur. Necesin Celil? Kızı tutuklar. Bilmediğin daha bir hadis olup Fuat Gayrimanoğlu'nun oğlunu hapsedipler. Dünen Gize Sevin'e tecavüz edildiğine göre. Ne? Bu nereden çıktı? Sevin indi komada da. Aynen de her şeyi bileceği. Bir gecede gör başımıza neler geldi. Memlerem kardeş, derdimiz ağırdı. Ama sen güçlü olmalısın. Sana böyle gözyaşlı oturmak yaraşmaz. Sen çalış, oğlumun yas merasimini adım sağlığına layık yola ver. Narahat olma. Biz şirketin işini deneyelim. Hangi işi? İdare etmeni planı. Şu sonraki meseledir. Bile vaziyette şirketi başsız koymak olmaz. Şirket başsız değil. Celil. Özün de yaxşı bilirsən ki, şirket hem de ortak şirkettir. Cahangil de yəqin ki, əllərini yanlarına sallayıp sakit oturmayacaklar. İndiki məqamda çalış, Cahangil'le heç bir problem olmasın. Bütün məsələləri sakit yoluna koyun. Ona göre de sen buradan çıkandasın, kimse şirketin başına keçmeldi. Aygün'e de yanıma gelsin. O bu meseleleri yoluna koyar. Derim. Ama... Ben buradan çıkana kadar... Şirketi Aygün idare edecek. Belki... Belki ne? Aygün zavandı. Hem de kadın hala oldu. Dost düşmem bize ne diyer? Ben kızıma inanırım. Diyerim belki... Helali bu işlerle ben meşgul olum. Sen çıkandan sonra kim istersen onu da tapışırsın. Aslan, Aygün'e de yanıma gelsin. Sen de gitmen dediğim işlerle meşgul ol. Başka şeylere başını sokma. Oldu. Başka bir isteğin var. Çalış, öğren gör Fuat Gayrimanoğlu'nun bu meselelerle ne alakası var?
Sonra mənə deyərsən. Yaxşı. Bu adamın gəlməyinə uzun çəkdi. Demişdi, yarım saatə gələcək. Üstündən saat yarım vaxt keçib, amma o adamdan xəbər yoxdur. Gələn kimi xəbər verəcəklər. Zəhmət olmasa bir də maraqlanın. Harada qaldı axı bu adam? Saat düşdü. Əvvəldən Səbinənin Toğrul ilə evlənməsinə razı deyirdim. Amma rəhmətli dayın adam eşidirdi ki, mən dəfələrlə Mərdana dedim ki, qardaş, yaxşı-yaxşı fikirləş, bəlkə onlarla qohum olmayasan. Onsuz da ortaqsan da, qohum olsan neyi dəyişəcək? Qulaq asmadı mənə. Dedi, yox, Cəlillə qardaşam. Biz qohum olsaq, ortaqlığımız daha da möhkəm olar. Bu da axırı. Bu da onun çox sevdiyi, çox eşitdiyi Cəlil. Vurub öldürdü onu. Elə bir ürəyimə dalmışdı ki, nəsə baş verəcək. Yanıram, yanıram. İçim özümü yandırır, çölüm özgəsini. Nəysə, olan olub artıq. Necə yəni olan olub? Biz bu bəyabırçılıqda necə çıxacaq? Sən işə bir bax, Fuad Qəhrəmanovun oğlunun başına qız qəhə dedi ki, gəlib bizə sataşıb. Murad özünü kim hesab eləyir ki, Səbinəni zorlayıb? Mən bu işin nə olduğunu bilirəm. Fuad öz oğlunun əli ilə başqa şeyin qısasını alır. Qısas almaq istəyən kişi cəmaatın qızının namusuna toxunmaz. Burada niyə dayanmısınız? Qohumlarınız buradadır. Xanım, qohumunuz buradadır. Bax, görkəmdir.
heç kim yoxdur. Yağın Zərifə göndərim. Kızın ölüsündən dəl çəkmir. Ne oldu? Görüşebildin? Görüştüm. Ne deyir? O boyda şirket kalıp beni gönderir arvad işine. Yas yola ver, haber apar, haber getir. Bundan maraqlan, ona kömeyle. Şirketi verme değil sana. Eyb yok. Koy vermesin. Aygün idare edecek. Aygün şirket idare edendi. Məni Aygün idarə edəcək. Şirkəti Aygün idarə edəcək? Lap yaxşı. Eləsin də. Nə yaxşıdır? Deyirəm, yəni buna görə qanunu niyə qaraldırsan, he? Mən qala-qala o boyda şirkəti arvadlar idarə edəcək. Bu da mənim qardaşım. Heyb yox. Sən vermədin ki. Mən bilirəm necə alaram. Neyi niyəcəksən ki? Canına azar eləyəcəm. Sürcəlgilə. Gülə gəldi. Oradadır. Yox, telefondan zəng çatmır. Sənin kişi başı var. Qırağdan baxana deyib, aslanın oğlu var. Püt. Sür. Salam Gülyə, necəsən? Salam. Kərimçik necədir? Kərimdir də. Yəqin başı qarışıq olar. Ay qız, eşitdim elə pis oldu. Deyirəm ki, qızdakı ürəyə baxır. Toy gecəsi durub ərini öldürüb. Gülyə, bilmirsən niyə öldürüb? Bilmirəm. Yəqin nəsə eləyib də. Baxma da, evin içindəsən. Bilməmiş olmazsan. Kərimçik heç nə demir sənə? Yox, özlər bilər. Hə də, onların problemindən sənə nə? Əsas odur, yerin yaxşıdır. Kərimçiki yaxşı tapdın, ha? Pulu pul, özü də ki sakit. Heç bir işinə qarışmır. Elə əvvəlki gül ya sənə. Elə bil heç ərdə deyilsən. Necə olmalıydı ki? Hələ minnət olsun ki, mənim kimi arvadı var. Necə yəni tapa bilmirik? Bayaq demədiniz, yarım saata gəlir. Cənab rəis, telefonda zəng çatmır. Araşdırın. Birə tez eləyin. Oldu. Saat artıq 5-dir. Amma siz hələ də bir adamı tapa bilmirsiniz. Bugün mənim oğlumun nişanıdır. 2 saatdan sonra mənim qonaqlarım gələcək. Siz məni biabır eləmək istəyirsiniz? Fatma əlim, biz əlimizdən gələn iş. Əməkdaşlarımız araşdırırlar. Adam deyib ki, yarımsa da gələcək. Hələ də gəlməyib. Necə yəni gəlməyib? Yaxşı, bəs onda siz burada niyə oturmuşsunuz? Adam göndərin, tapıb gətirsinlər. Mən 2 saatdan sonra oğlumla bir yerdə nişanda olmalıyam. İndi siz bir adamı tapa bilmirsiniz deyə mən nişanı təxirə salmalıyam. Təzir bir qrup göndərin, Əşrəf Hacıyə tap gətirsinlər. Oldu, cənab rəis. Tez eləyin. Eşidirəm, Mələk. Fuad. Fuad, nə oldu? Adam gəldi. Haradasınız? Çıxmısınız? Yox, hələ gəlməyib. Axtarırlar. Bir adamı tapa bilmirlər.
Sen ne danışırsın Fuat? Necə yani tapa bilmirlər? Saatdan xəbərim var, nişana 2 saat qalır. Bilirəm mələk, bilirəm. Fuat. Oğlumu gətir. Muradımı gətir. Sən bizi el içində biabır eləmək istəyirsən. Darıxma mələk, gətirəcəm. Gətirəcəm, darıxma. Mən yoldayım, evə gedirəm. Muradsız gəl. Yaxşı mələk. Muradı bıraktılar. Mələk hala hanı? Halan evlərinə getdi. Murad gəlib? Yox. Hələ gəlməyib. Necə yəni gəlməyib? Birazdan nişan deyim ama. Darıxma. Gələcək də. Fuad əmin oradadır. Mən bilirdim belə olacaq. Bilirdim bıraxmayacaqlar onu. Mən rəfiqələrimə nə deyəcəm? Murad eləyib, o eləyib, yoxsa tutmazdılar onu. Mən biabır oldum, rüsvay oldum mən, nişan da olmayacaq. Aydan, Murad da gələcək, nişan da olacaq. Fuad əmin buraxdıracaq onu. İstəmirəm mən, heç də istəmirəm. Muradı da istəmirəm, nişanı da istəmirəm. Salam qonşu. Nə olub? Niyə ağlayırsan? Mən məhv oldum Cavid. Bütün həyatım alt üst oldu. Ağlama. De görmək nə olub? Öldürdüler onu. Kimi Zülfiye? Kimi öldürdüler? Onu. Toğrulu. Toğrulu? Toğrulu. Uşağımın atasını. Cavid. Səndən bir şey xahiş eləyə bilərəm. Onların yaşadığı evə gedə bilərsən. Bəlkə qonşulardan nəsə öyrəndin. Bəlkə ölməyib. Bəlkə yalandı. Qurban olum Cavid, gedə bilərsən.
Mama, belki sen gitmeyesin. Ben sabah babamla görüşüp kaydaram. Yok. Bir yerde gideceğim. Gelmiyorlar. Gelemem. Ne oldu? Babamla görüşebildin. Görüştüm. Ne deyir, vəziyyəti necədir? Yaxşıdır. Deyir, məndən narahat olmasınlar. Sonra nə dedi? Dedi, Cahangillə problem yaratmayın. Bir də... Bir də nə? Bir də dedi, mən buradan çıxana qədər şirkəti sən idarə elə. Mən babamla görüşmək istəyirəm, əmi. Dedi, narahat olmasınlar. Gəlməsinlər. İstəmirəm məni burada görsünlər. Necə yəni gəlməsinlər? Mən babamı görmək istəyirəm. Mən sizin üçün görüş ala bilərəm. Amma gün, babanın xasiyyətini bilirsən. Sözü bir dəfə deyir. Sizi mənə tapşırdı. Siz ora geçsəz, mənə əsəbləşəcək. Nəysə, başqa sözünüz yoxsa mən gedim. Sağ ol, əmə. Mama. Baba bizlə niyə görüşmək istəmir? Cəlil şirkətə aslana verməz. Necə yəni? Demək istəyirsən, əmin bizə yalan deyir. Mən sabah babamla görüşəcəm. Yine ne oldu? İndi qanıq kimi qırıqdı. Zərfən mənə inanmadı.
sen ne dedin ki? Sen öz işinle məşğul ol. Biz eləməliyik ki, onlar Cəlilə görüşməsinlər. Niye? Görüşsünlər de. Onda her şey elimizden çıxar. Ne işine başa düşmədim? Sənə nə deyirəm, onu elə. Birdən görsən ki, Cəlilə görüşə gedirlər. Mənə xəbərlə, qoyma getsinlər. Yaxşı. Elə bu? Sür. Mən indi neyniyim? Necə eləyim ki, onu öldürəm? Cavid, sakit ol. Bu mənası fikir də başından at. Öldürəcəm onu. Nə yolla olur olsun, öldürəcəm. Sən onu yanına bıraxan kimdir? Sən. Dostum deyilsən. Kömək elə mənə. Sən nə danışırsan? Özünü də mənə zibilə salmaq istəyirsən. O alçaq sizin polis dairənizdə saxlanılır. Keçir məni onun yanına. Qalan işi özüm görəcəm. Bax, Cavid. Əslində bu sözlərdə görə mən səni də həbs eləməliyəm. Amma dostum sən. Sən demədin, mən də işitmədim. Ağıllı ol. Adam öldürmək ilə belə iş deyil. Sən də danışdığını bilmirsən. O alçaq mənim namusuma toxunur. Sadiq. Mənə kömək eləyəcəksən. Mən kiməm ki? Adı nəzarətçiyəm də. Serjantam mən. Ay sağ ol, deməli xəlvəti mənə içəri keçirə bilərsən. Cavid, sənə danışdığını bilmirsən. Birincisi, bu bizim kimi üstə cinayətdir. İkincisi, mən heç onu görməmişəm. Növbəm isə bugün axşam başlayır. Bir də bu axşam keçir mən onun yanına. Söz verirəm ki, sənin adını heç yerdə çəkməyəcəm. Vaxtım azdır. Hər yerdə kamera var. Özün də bilirsən ki, o Fuad Qəhrəmanovun oğlu. Belələr də xüsusi nəzarətdə saxlanılır. Özünü məhv eləmək dəyməz, Cavid. Heç nə gözümə görünmür. Onsuz da gec tez məni tutacaqlar. Amma onu öldürsəm, heç nə vecim olmaz. Cavid, onsuz da o cəzasını alacaq. Özünü bədbəxt eləməyin heç bir mənası yoxdur. Sən məni başa düşmək istəmirsən. Mən gərək onu özüm cəzalandırım. O təkcə səbinəni yox. Mənim bütün xəyallarımı, arzularımı, həyatımı zorlayıb. Cavid. Mənə kömək eləyəcəksin ya yox? Nə istəyirsən? Əşrəf gəlmədi. Bilmirəm, canında da xəbər eləyəcə eləm. Bir maraqlanın görün, bu Əşrəf haradadır da. Mən gedməliyəm və mənim nişanımdır bugün. Öyrəyəm, deyərəm. Saat artıq 7-nin yarısıdır. İndi mən qonaqlarımı qarşılamalıyam. Amma burada oturub sizin nağıllara qulaq asıram. Baxın, sizə axırıncı dəfə deyirəm. Ya o adamı bu dəqiqə tapıb gətirin, ya da oğlumu verin, çıxıb gedim. Fatmə əlim, mən sizə kömək eləmək istəyirəm, amma bilirsiniz ki, qanun buna icazə vermir. Bizim iki yolumuz var. Ya Səbinə Qafarova sizin oğlu düzlərini təsdiqləməlidir. Ya o adam da gəlib, izahat verməlidir ki, ən azı sizin oğlunu zaminə bıraxa bilir. Məqsəldə bıraxa bilmərik. Necə yəni bıraxa bilmərik? Siz başa düşürsünüz, bugün mənim oğlumun nişanıdır. Sizin yaratılmaz işlərinizə görə mən ölkədə biabır olmalıyam. Bunu siz oğlunuzdan soruşun. Biz də bir olmasını istəməzdik. Thank you.
Eşidirəm. Cənab rəis, Əşrəf Hacıyevi tapdıq. Nəhayət tapdınız. Deyin, təcili bura gətirsinlər. Təcili yanıma gətirin. Cənab rəis, Əşrəf Hacıyev bu gün günorta saatlarında avtomobil qəzası nəticəsində ölüb. Nə? Bizi yəni ölüb. İdarəmizə gələrkən idarənin qarşısında onu maşın görüb. Əməkdaşlarımız onu mobilde tapıblar. Siz ne danışırsınız? Necə yani ölüb? İndi mən neyin yiyeceğim? Gəlirsiniz? Biz buradayız. Birazdan qonaqlar gəlməyə başlayacaq. Demişsiniz, qonaqları özüm qarşılayacaq. Nişan. Təxirə salındı zavr. Fuad müəllim, necə dediniz? Alo? Mələk. Nişan təxirə salındı. Muradı gətirə bilmədim.
Qoy indi Zərifə görsün, mən ona neyinəyəcəm. Cahın xanım dedi ki, şirkətdən əlinin üstündə. Nişanı təxirə saldıq. Aygün qızım, çata bilmədim. Ölü? Aslan hələ ölməyib. Sizə təcavüz edən adam bu idi. Pislədib sevgimi dinmirəm. Kimsəyə söyləyə bilmirəm. Deyə bilməsəm də mən ona eşqimi sevirəm, sevirəm yenə də. Deyə bilməsəm də mən ona eşqimi sevirəm, yenə də sevirəm. Bəzən düşünürəm ki, sevmək günah deyil ki, istəyirəm bu həsrət bitsin. Sevdiyimi o da bilsin. İstəyirəm bu həsrət bitsin. Sevdiyimi o da bilsin. Sevdiyimi o da bilsin. Mən onu gizlicə sevirəm. Şam kimi əriyib sönürəm. Bir böyük günahda gizlədib eşqimi, kimsəyə söyləyə bilmirəm. Bir böyük günah tək gizlədib eşqimi, kimsəyə söyləyə bilmirəm. Bəzən düşünürəm ki, sevmək günah deyil ki, istəyirəm bu həsrət bitsin. Sevdiyimi o da bilsin.